Lənkəran şəhər rayon polis şöbəsinin keçirdiyi növbəti əməliyyat axtarış tədbirləri ilə narkotik vasitə və patı şüşə kimi tanınan psixotrop maddənin qanunsuz dövriyyəsi ilə məşğul olan 7 nəfər şəxs saxlanılıb. Bu əməliyyatlarla ümumilikdə 2 kilogramdan artıq heroin və metamfetamin dövriyyədən çıxarılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupundan verilən məlumata görə, Lənkəran şəhər rayon polis şöbəsinin əməkdaşlarının daxil olan məlumat əsasında keçirdikləri əməliyyat tədbirləri ilə rayon sakini. Əvvəllər məhkum olunmuş Sadıq Sadıqov bir bükümdə heroin və bir bükümdə metamfetamini Lənkəran rayon sakini, əvvəllər məhkum olunmuş Emin Kərimova satarkən hər ikisi saxlanılıb. Sadıqovun üzərindən əlavə olaraq 4 bükümdə heroin və metamfetamin aşkarlanaraq götürülüb. Aparılan araşdırmalarla həmin narkotik vasitə və psixotrop maddənin Lənkəran rayon sakini əvvəllər məhkum olunmuş Rəşadət Alxasovdan əldə edildiyi müəyyən edilib və həmin şəxs polis əməkdaşları tərəfindən saxlanılıb. Alxasovun üzərindən və evindən ümumilikdə 1 kilogram 20 gram heroin, 1 kilogram 80 gram metamfetamin və 1 ədəd elektron tərəzi aşkarlanaraq götürülüb. Bundan əlavə Lənkəran şəhər rayon polis şöbəsinin liman polis bölməsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri ilə liman şəhər sakinləri Aydın Ağamalıyev, Elçin Quliyev, Anar Kişiyev və Göyşaban kənd sakini Şahin Ağayev saxlanılıblar. Onların üzərindən ümumilikdə 20 kümdə heroin və metamfetamin və 4 ədəd elektron tərəzi aşkar edilərək götürülüb. Faktlarla bağlı araşdırma aparılır.